əhalisi az olan dövlətlərdən biri Lüksemburq. 20 ən balaca dövlətləri sırasındadır Lüksemburq. Bizim keyfiyyətli məhsullara burada niyə böyük maraq var? Gəlirlər, soruşurlar, bəs o qırmızı bir şey var, o nə idi, nar? Bunlar bilmirlər axınlar nədir. Bütün bunlar çox gəzəndilərdə. Lüksemburqda az azərbaycanlı yaşasa da, onların burada gördüyü iş çoxdur. 31 oktyabr, saat 11:50-də.